Salam şagirdler, mənim müəllimim. Bugün sizinle 6-cı sinif 4-cü mövzunun tapşırıqlarını izahını paylaşacağım. Başlayaq. Birinci, bizim üçün cədvəl verilir və təklif olunur ki, təbiətdə və insan həyatında bitkilərin və heyvanın əhəmiyyətini yazaq, qeyd edək. Baxaq şagirdlər, biz nə yaza bilərik? Bitkilərin təbiətdə əhəmiyyətinə. Şagirdlər, bitkilər kökləriyle biz bilirik ki, torpağa bərkir, düzdür. Həmin o torpaq, kök torpaqlar arasında bir tor əmələ gətirir və bu tor torpaq sürüşməsinin qarşısını alır. Havanı təmizləyirlər. Biz bilirik ki, bitkilər fotosintez edir. Kirli havanı udur və yaxud da karbon qazı ilə zəngin havanı udur. Təmiz hava, yəni oksijen qazı ilə zəngin havanı öz orqanizmlərindən xaric edirlər. Həmin havadan da həm insanlar və yaxud bütün canlılar tənəffüs üçün istifadə edir. Növbəti, heyvanların sığınacaq yeridir. Yəni, quşlar məsələn yuva qurur ağaclar üzərində, sincablar yuva qurur ağacların kök hissəsində və yaxud da dovşanlar kolların arasında özləri üçün yuva qurur və s. Yəni, bitkilər həm də təbiətdə heyvanların sığınacaq yeri kimi bəzə ki, fəaliyyət göstərir. İnsan həyatına baxaq, bitkilərin əhəmiyyətinə. Bitkilər insanların qidasını təşkil edir. Məsələn, meyvə yeyirik, tərəvəz yeyirik və s. Bunlar bitki mənşəridir. Əşyalar hazırlayırıq. Məsələn, ağaclardan biz oturacaq hazırlayırıq. Məktəbdə partilarımız hamısı ağaclardan hazırlanır. Düzdürmü? Çağız istehsal olunur və s. Geyim hazırlayırıq. Məsələn, pambıqdan, çatandan sap toxunur, həmin saplardan da geyim hazırlanır. Biz bitkilərdən geyim kimi istifadə edirik. Həmçinin bitkilər bizim zövqümüzə oxşuyur. Məsələn, biz evimizdə müxtəlif dibçəklər saxlayırıq və yaxud da həyətimizdə müxtəlif güllər əkirik. Niyə? Zövqümüzə oxşasın deyə və s. Heyvanların əhəmiyyətinə baxaq, təbiətdə bitkilərin yayılmasını təmin edir. Məsələn, bir sincab fındıq yeyir, sadəcə ağacdan fındığı dərir, 5 dənə, 6 dənə fındıq dərir əlinə, sonra qaçır gedir o bir ağacda və yaxud da belə bir 10 metr məsafədə yeməyə. Həmin məsafəyə qaçanda fındığın biri əlindən düşür və növbəti il həmin düşdüyü yerdə fındıq inkişaf edəcək, yeni fındıq ağacı yetişəcək. Və yaxud da bu quşlar qidalanaraq həmin yayılmanı daha uzun məsafələrə apara bilir. Məsələn, bir quş qarağatla qidalanır. Həmin qarağatın toxumları quşun həzm sistemində həzm olunmur. Daha sonra ifrazatı ilə birlikdə xarici mühitə düşür və uzaq bir məsafədə yenidən qarağat bitkisi yetişmiş olur. Yəni heyvanlar bitkilərin yayılmasını təmin edir. Daha sonra heyvanlar bitkilərin çoxalmasında iştirak edir. Bunu biz şagirdə gələcək mövzuları daha dəqiq öyrənəcəyik. Yayılma başqa bir mövzudur, çoxalma başqa bir mövzudur. Məsələn, qısaca izah edə bilərik. Biz çiçəklərin üzərində çəpənəkləri, arıların və s. həşəratların uçduğunu görürük, düzdürmü? Olay, bitkilərdə tozlanma deyilən bir proses var. Həmin prosesi yerinə yetirir və bu zaman bitkilərin çoxalma prosesi yerinə yetirilir. Biz növbəti dərslərdə sizinlə bunu daha dəqiq öyrənəcəyik şagirdlər. Yəni, heyvanlar bitkilərin çoxalmasında iştirak edir. Və heyvanlar qida zəncirində yer alır. Bu nə deməkdir şagirdlər? Məsələn, dovşan kök yeyir, düzdürmü? Dovşan heyvandır, kök bitkidir, bitki mənşəli qıda ilə qıdalandı. Və dovşanı kim yiyir? Dovşanı canavar yiyir. Yəni, əgər dovşan olmasa, canavar qıdasız qalar. Belə, yəni həm də qıda zəncirində iştirak edir. Eləcə də insan həyatındakı əhəmiyyətə baxsaq, bəli, heyvanlar insanların da qıdasını təşkil edir. Məsələn, biz qoyunun südündən istifadə edirik, daha sonra inəyin südündən pendir, yağ əldə edirik, ətindən istifadə edirik və s. Sonra insan həyatında əhəmiyyəti heyvanların geyim hazırlayır şagirdlər. Məsələn, qoyunun yunundan biz bilirik ki, qəşə isti geyimlər hazırlanır və s. Yük və nəqliyyat kimi istifadə edirik. Məsələn, eşəkdən biz yük kimi istifadə edirik, düzdürmü? Yük daşımada bizə kömək olur. Atdan biz daha çox nəqliyyat kimi istifadə edirik. Daha sonra, məsələn, kəndlərdə torpaq ərazinin şumlanmasında heyvanlardan istifadə olunur və s.
və həmçinin biz heyvanlarla dostluq edirik. Belə ki, it insanın ən sadiq dostları arasındadır və yaxud da atlar da bəli insanların dostudur, belə deyə bilərik, yarı yolda qoymur və s. Yəni, bu siyahını siz özünüz biraz daha artırıb, genişləndirə bilərsiniz şagirdlər. Baxaq növbəti tapşırığa. Növbəti tapşırıq, oxşar növlər birləşdirilir. Harada birləşdirilir? Cinslərdə. Oxşar cinslər fəslələrdə, fəslələr isə əgər heyvanlar deyirsə dəstələrdə, bitki deyirsə sıralarda birləşdirilir və yaxud da yerləşdirilir. Oxşar dəstələr siniflərdə, siniflər yenə heyvan deyirsə əgər tiplərdə, bitki deyirsə şöbələrdə, onlar isə öz növbəsində aləmlərdə qruplaşdırılır. Yəni, təsnifat sisteminin ən böyük vahidi aləm, ən əsas vahidi isə növdür. Canlıların təsnifatını öyrənən elm isə sistematika adlanır və sistematika elminin banisi biz artıq öyrənmişik Carl Linnaeydir. Düzdürmü? Növbəti tapşırıq şagirdlər. Şəkillərə baxaraq canlıların hansı aləmə daxil olduğunu təyin edin. Verilmiş mətndə hansı aləmə nümayəndələrindən söhbət açılır. Baxaq birinci cümləyə. Növ müxtəlifliyinə görə zəncin canlılar aləmidir. Ala bilər, hamısı zəncindir. O, digər üç aləmdən sonra yaranmışdır. Aha, burada biz deyə bilərik ki, şagirdlər, birinci olaraq yaranmışdır təbiətdə bakteriyalar. Daha sonra bitkilər. Bitkilər fotosintez edir. Ətraf mühitdə oksigen xaric etdikdən sonra, yəni atmosferdə artıq sərbəst oksigen olduqdan sonra heyvanlar aləmi yaranmışdır və ən sonda isə göbələklər aləmi yaranmışdır. Bizə deyirsə ki, əgər o digər üç aləmdən sonra yaranmışdır, deməli bizim birinci boşluğumuzda olmalıdır göbələklər. Və növbəti cümləyə baxaq, demək olar ki, bütün nümayəndələri hazır üzvü maddələrlə qidalanır. Bəli, deməli biz düz seçmişik göbələklər aləminin demək olar ki, bütün nümayəndələri hazır üzvü maddələrlə qidalanır və bu proses onları, yəni bu xüsusiyyət onları bitkilərdən fərqləndirir. Çünki bitkilər avtotrofilla qidalanır, biz bunu bilirik, fotosintez edir və heyvanlara yaxınlaşdırır. Çünki heyvanların da böyük əksəriyyəti heterotrofilla qidalanır. Növbəti tapşırıq şagirdlər. Heyvanlar və bitkilər aləmi nümayəndələrində oxşar və fərqli cəhətlər qeyd edin. Gəlin edək. Birinci baxa, qidalanmasına görə bitkilər avtotrof, heyvanlar heterotrof yolla qidalanır. Hər ikisi tənəffüs edir, yəni hər ikisi həyatı boyu günün bütün saatlarında mütəmadi olaraq oksigen qazını daxil edir, karbon qazını xaric edir. Növbəti proses fotosintez edir. Fotosintezi bitkilər yalnızca günün işıqlı vaxtlarında həyata keçirir. Yəni, bu yalnızca bitkilər üçün xarakterik prosesdir. Hərəkətə baxsaq, bitkilər pasiv, heyvanlar aktiv hərəkət edir. Qıcıqlanır, bəli, bütün canlılar qıcıqlanır. İfraz edirlər, bəli, bütün canlılar lazım olmayan maddələri bədənlərindən xaric edir və yaxud da ifraz edirlər. Çoxalırlar, bəli, bütün canlıların sayı daima artır, yəni çoxalır. Böyüməsinə görə şagirdlə fərqli xüsusiyyət var burada. Əslində, ikisi də böyüyür. Sadəcə olaraq bitkilər ömür boyu böyüyür, heyvanlar isə müəyyən həddə qədər böyüyür. Qıcıqlanır, burada biz bir də yazmışıq. Yenə deyə bilərik, bütün canlılar qıcıqlanır. Yəni, həm bitkilər, həm heyvanlar, həm göbələklər, həm də bakteriyalar. Bütün aləmlərin nümayəndələri qıcıqlanır. Tapşırıqlar bu qədər şagirdlər. Ümidvarıq ki, cavablarımız doğru idi. Növbəti tapşırıqların izahından xəbərdar olmaq üçün kanalımıza abunə olmağı unutmayın. Uğurlar.